Artıq bir neçə gündür Quba bağlarında xəstəlik və zərərvericilərə qarşı mübarizə tədbirlərinə başlanılıb. İndiki dövrdə dəmgil xəstəliyinin yayılma riski yüksək olduğundan fermerlər məhz bu xəstəliklə mübarizə aparırlar. Təsərrüfat sahiblərinin sözlərinə görə dəmgil xəstəliyinin yayılmasının başlıca səbəbi aprel-may aylarında hava şəraitinin soyuq və yağmurlu keçməsidir. Bu il havanın əlverişli keçməsi səbəbindən hələ ki xəstəlik təhlükəsi olmasa da, təsərrüfat sahibləri qabaqlayıcı tədbirləri görməkdədirlər. Bağbanlar bildirir ki, vaxtında dərman preparatlarından istifadə edilməzsə, xəstəlik meyvənin xarici görünüşünə mənfi təsir göstərir və nəticədə qiyməti aşağı düşür. Bu vaxta qədər həmişə olduğu kimi dəmgilə qarşı biz mübarizə aparmışıq, dəmgil xəstəliyinə qarşı. Ona dəfələrlə müalicə və üsulda dərmanlar səpmişik. Bura nəmişlikdən əmələ gələn bir xəstəlikdir, yəni yağıntıların çox olmasından. Bu il şükür Allah ki, hələ yağıntılar yoxdur, olmadığı üçün də bu dəmgilə hələlik bir ehtiyac yoxdur. Lakin buna baxmayaraq, qabaqlayıcı tədbirlər görmək məqsədilə biz öz dərmanlama prosesimizi, işlərimizi aparırıq, həmişə olduğu qaydada. İndiki dövrdə əsasən dəmgil xəstəliklərinin qarşısı alınır dərmanlamanla. Bir də yaşıl bit, iç qurdu qarşısını almaq üçün istəyirik ki, keyfiyyətli meyvə yetişdirək ki, keyfiyyətli olsun. Forması dəyişir, qara ləkə düşür. Ona görə də ki, meyvənin keyfiyyəti hələ bir ki, keyfiyyətsiz olur da vidi itir. Ona görə də ki, onların qarşısını almaq üçün dərmanlama işləri aparırıq ki, indiki dövrdə ki, qarşıda problemimiz olmasın o da. Quba Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə dəmgil xəstəliyi bağlarda ən çox yayılan xəstəliklərdən biridir. Bu səbəbdən də fermerlər xəstəliklə mübarizə zamanı çətinliklə üzləşərsə mərkəzə müraciət edə bilər. Fermerlərimiz əksəriyyəti bu haqda kiləmənin qaydaları, hansı dərmanların kilənməsi, nə vaxtı, hansı dozada bilirlər. Lakin bilməyən də təbii ki, təzəliklə məşğul olan və yaxud bilməyən fermerlər varsa, çətini çəkirsə bu kiləmələrin aparılmasında Dövlət Aqrar İnkişaf Mərkəzinə, fermer evinə, meyvəçilik və subtropik bitkilər institutunə müraciət etməklə kiləmələrin aparılma müddəti və hansı dozada nə vaxtı maraqlanıb öyrənə bilərlər. Əksər hallarda bizim idarəyə təklif buyururlar, bizdən soruşurlar, biz imkan daxilində idarədə ehtiyac olduğu hallarda meyvə bağlarında gedib öz köməklilərimizi göstəririk. Qeyd edək ki, Quba rayonunda ümumilikdə 18 min hektardan artıq bağ sahəsi mövcuddur. Bu bağların 14 min hektarını alma bağları təşkil edir. Son dövrdə təsərrüfat sahibləri daha çox yeni, superintensiv tipli bağ sahələri salmağa üstünlük verirlər. Bu bağlar həm xəstəlik və zərərvericilərə qarşı dözümlüdür, həm də məhsuldarlığı yüksəkdir.